29 iyul 1694-də günorta vaxtlarında İsfahan sarayının qapıları bağlandı. Eyni gün günortadan sonra saat 1 civarında Səfəvilərin 8-ci şahı Şah Süleyman vəfat etdi. Şahın vəfatının ardından baş xədim olan Ağa Kamal xəbəri bildirmək və hərəmdə yeni şahın seçim hazırlığı aparılarkən şəhərin sakin qalması üçün dərhal sarayın mühüm vəzifəli şəxslərini çağırdı. Saray vəzirləri kədərlərinin bir göstəricisi olaraq əbalarını çıxardıb tulladılar və əmmamələri yara açılmış bir vəziyyətdə saraydan ayrıldılar. Xəbər şəhərə yayıldıqca sarayda adətən gündə 2 dəfə çalınan nağara və zurnalar susdu və bir varis taxta çıxana qədər bir daha istifadə olunmadı. Hərcməclik qorxusu ilə bütün dükanlar bağlandı. Hər kəs evlərinə çəkildi. Şah Süleymanın nəyişi yuyulub kəfənləndikdən sonra 1 avqustda İsfahandan quma götürülüb burada atalarının bir çoxu kimi dəfn edildi. Şah Süleyman ölüm döşəyindəykən saray mənsublarına xanədan və imperiya üçün güc-qüdrət istəyirlərsə kiçik oğlu Təhmasibi, sülh və əmin-amanlıq istəyirlərsə böyük oğlu Sultan Hüseyni seçin demişdi. Taxta zəif xarakterli bir hökmdar olmasını istəyən saray xədimləri və Şah Süleyman bibisi Məryəm Begüm xanım Sultan Hüseynin şah seçilməsinə nail oldular. Avqustun 7-si İsfahanda Sultan Hüseyn taxta çıxdı. Şahlığın Sultan Hüseynə problemsiz bir şəkildə keçməsi dövlətin son zamanlarında belə sarayın mühüm insanlarının bir-birləri ilə toqquşmaq əvəzinə birlikdə işləməsini göstərir. Sələflərindən fərqli olaraq Sultan Hüseyn mərasim sırasında sufilərin liderinin ona qılınc hədiyyə etmə adət-ənənəsini yerinə yetirməyə icazə vermədi. Bunun yerinə bu vəzifəni İsfahan Şeyxülislamı və məşhur din alimi Əllamə Məclisi olaraq bilinən Məhəmməd Baqirə verdi. Əllamə Məclisi şaha dinpərvər ünvanını verdi. Sultan Hüseyn isə Əllamə Məclisinin istəyinə uyğun olaraq şəriət qanunları tətbiq edilməsi üçün əmrlər verdi. Bu əmrlər doğrultusunda saraydakı bütün şərab şüşələri küçələrə töküldü. Şərab istehsalı və istifadəsi, gənclərin çayxanalara getməsi və qadınların əriləri olmadan çölə çıxması kimi İslamda icazəli olmayan fəaliyyətlər fərman ilə qadağan edildi. Lakin 1699-da Əllamə Məclisinin ölümündən sonra siyasi güc Sultan Hüseynin böyük bibisi Məryəm Begümün əlinə keçdi. Onun təsiri altında Sultan Hüseyn şəraba alüdə oldu və siyasi məsələlərə getdikcə daha az maraq göstərməyə başladı. Səltənəti boyunca Sultan Hüseyn xurafi inancları, zəif xarakteri, zövq-səfə alüdəçisi və israfçılığı ilə tanındı. Səltənətin ilk dövrlərindəki dindarlığı səbəbilə ona Molla Hüseyn ləqəbi taxılmışdı. Şiə dindar olmasına rəğmən Sünni olan Fətəli xan Dağıstanini 5 il boyunca sədr-əzəm olaraq saxlamışdır. Judak Kruzinski ona yumşaq xarakterli birisi olması, heç kimə zərər verməməsi səbəbindən bu şəkildə bütün xalqa zərər verdiyini düşünür. Adətən müşavirə etdiyi insanların təklifinə yaxşıdır deyə cavablandırdığı üçün ona sarayda və hərəmdə gizlincə yaxşı ləqəbini taxmışdılar. John Malcolma görə Sultan Hüseynin fanatikliyi ölkəyə atası Süleymanın qəddarlığından daha çox ziyan vermişdir. Hüseynin yumşaq xarakteri təbəəsi tərəfindən onu zəif birisi kimi görmələrinə səbəb oldu. 1695-ci ildə Kürdlərin kompakt yaşadığı ərazilərdə üsyanlar başladı. Buna paralel olaraq Xorasana da özbəklər hücum etdilər. 1699-da Sultan Hüseyn atası dövründən baş vəzir olan yaşlı və yararsız Məhəmməd Tahir Qəzvini vəzifədən alıb, yerinə onun qədər qoca biri olan Məhəmməd xan Şamlunu seçdi. Ölkənin ən həssas müdafiəyə sahib bölgəsi isə şərqdəki torpaqlar idi. Bu torpaqlar nə Səfəvilərin, nə də Babur Moğolların itaət altına ala bildiyi çoxlu qəbilələr ilə dolu idi. 1699-da Kirmanda bir Bəluc üsyanı baş verdi. Buna cavab olaraq Sultan Hüseyn Gürcü şəhzadə Gürgin xanı Kirman bəylərbəyi olaraq təyin edib, problemi həll etməsi üçün göndərdi. Gürgin xan daha əvvəl Gürcüstanı Səfəvi vassalı olaraq idarə etmiş, 1688-də üsyan etdiyinə görə vəzifəsindən alınmışdı. Hünərli birisi olan Gürgin xan, qardaşı Şahqulu xanın köməyi ilə sadəcə üstün olan Bəlucları bir çox toqquşmada məğlub etdi. 1703-də Əfqan hücumları ucbatından Sultan Hüseyn Gürgin xanı Sepahsalar və Qəndahar valisi olaraq təyin etdi. Qısa müddət sonra Qəndaharda Gürgin xan ilə Əfqan Gilzai qəbiləsinin lideri Mir Üveys ilə problemlər yaranmağa başladı. Çox varlı birisi olan Mir Üveys uzun müddət Səfəvlərin xidmətində idi və İran ilə Hindistan arasında karvan yollarını qorumaqla mükəlləf idi. Lakin 1706-cı ildə bu vəzifədən alındı.
Gürgin xanın sərt idarə etməsindən şikayətlənən əfqanlar Mir Üveys xanın rəhbərliyində üsyan planlamağa başladılar. Ancaq qısa müddət içində Üveys xan ələ keçirildi və Gürgin xanın əmri ilə İsfahana göndərildi. Gürgin xan onun öldürülməsini yaxud da ən azından Qəndahara qayıtmasının qadağan edilməsi üçün çalışdı. Lakin Mir Üveys Sultan Hüseynin zəifliyi və bəsirətsizliyindən istifadə edərək nəinki özünü bağışlatdı, hətta sarayda özünə yer tapdı. Yaltaqlıq və rüşvət yolu ilə Sultan Hüseynə yaxınlaşdı və Gürgin xanın şaha qarşı üsyan fikrində olduğu, Səfəvilərə qarşı Rus-Gürcü ittifaqı planladığı fikirlərini təlqin etdi. 1707-ci ildə Sultan Hüseyn baş vəzirliyə Sünni Kürd olan Şahqulu xan Zəncanini seçdi. Eyni il Carbalaçəndə qızılbaşlara qarşı bir üsyan çıxdı. 1711-də üsyan Təbəsaran, Şamur, Şirvan və Şəkiyə yayıldı. Bu dövrdə Ləzgilərin və Cənubi Qafqazdakı sünni din adamlarının lideri Hacı Davud üsyançı qrupları birləşdirib üsyana liderlik etməyə başladı. Müttəfiq arayışında olan Hacı Davud Dağıstana gedib feodal bəyləri, Saxurları, Qaydaqları və Qazqomuqları köməyə gəlməyə razı saldı. Mir Üveys isə buradan Məkkəyə həccə getdi və burada əfqanların üsyan etməsi üçün dini fətva aldı. Daha sonra İrana qayıtdıqda Sultan Hüseyn dövlətin sonunu gətirəcək bir səhv addım ataraq Mir Üveysi Qəndahara göndərdi. 1709-da Mir Üveys əsgərlərinin çoxu üsyançıları cəzalandırma səfərində Qəndahardan uzaqda olduğunda Gürgin xanı bir qonaqlığa çağırıb burada onu öldürtdü. Daha sonra Qəndaharı ələ keçirdərək buradakı Gürcü qarnizonunu qılıncdan keçirdilər. Bütün bunlardan sonra belə Sultan Hüseyn üsyanı yatırmağa tələsmədi. Bunun yerinə Mir Üveysə üst-üstə 2 dəfə elçi göndərdi. Ancaq hər ikisi də həbsə atıldı. 1710-da Quruçubaşı Məhəmməd Zaman xan bir ordu ilə əfqanlar üzərinə yerisə də Mir Üveys xan tərəfindən məğlub edildi. Sonrakı 18 ay ərzində 4 ayrı Səfəvi birliyini daha məğlub etdilər. Eyni il Özbəklər Xorasana hücuma keçdilər. Özünü İranın köhnə hökmdar sülalələrindən olan Səffarilərin varisi olduğunu iddia edən Malih Mahmud Sistani Məşədi ələ keçirib burada hökmdarlıq etməyə başladı. 1711-də Hacı Davud, Şabran və Xudak kimi böyük Şirvan şəhərlərini ələ keçirdi. Şiə olan Quba xan Əhməd xan və bütün qohumları qəddarcasına qılıncdan keçirildi. Əhməd xanın tərəfdarları sadəcə kiçik oğlu Hüseynəlini xilas etməyə bacardılar. Daha sonra müttəfiqlər Şamaxını mühasirəyə aldılar, lakin güclü müqavimətlə qarşılaşdıqda geri çəkilməli oldular. Ertəsi il Hacı Davud və müttəfiqləri yenidən Şamaxını mühasirəyə aldılar. Şamaxı bəylərbəyi Həsən xan mühasirədə gözləmək əvəzinə meydan döyüşünə çıxdı. Lakin şəhər yaxınlığında baş verən şiddətli döyüşdə Qızılbaş ordusu məğlub olub şəhərə geri çəkildi. Əfqan üsyanı ilə məşğul olan Sultan Hüseyn Dağıstanlılarla mübarizə aparması üçün vassalı Kartli kralı Hüseynqulu xanı digər adı ilə 6-cı Vaxtankı vəzifələndirdi. Hüseynqulu xan Kaxeti və Şirvan valilərinin də köməyi ilə Dağıstanlara qarşı mühüm irəliləyişlər əldə etdi. Əfqan üsyanını qəti olaraq yatırması üçün isə Sultan Hüseyn Gürgin xanın qohumu Xosrov xanı göndərdi. Lakin Xosrov xana ordunun maliyyələşdirilməsi üçün kifayət qədər məbləğ verilmədi. Baş vəzir Şahqulu xan Zəncanə və Gürcü əleyhdarı dövlət adamları səfər üçün maliyyə təşkil edilməsinə mane oldular. Maliyyə yolu kəsən Xosrov xan isə Gilzai qəbiləsinin düşməni olan Herat mərkəzli Abdali qəbiləsi ilə ittifaq quraraq gücünü artırdı. 2 illik müharibədən sonra Xosrov xan sonda Qəndaharı mühasirəyə aldı. Gilzai qəbiləsi sülh tələb etdi, ancaq şərtsiz təslimiyyət istənildikdə döyüşməyə davam etdilər. Oktyabr 1711-də Xosrov xan və bitkin əsgərləri havanın isti keçməsindən, xəstəlik, ərzaq qıtlığı və əfqanlara qatılan bəluzların hücumları səbəbindən geri çəkilməli oldular. Geri çəkilmə zamanı Xosrov xan və əsgərlərinin çoxu əfqanlar tərəfindən öldürüldü. Saray içindəki anti-Gürcü siyasətinin Xosrov xanı döyüş meydanında tək buraxması əslində dövlətin sonunu gətirəcəkdi. 2 il sonra Səfəvilər Məhəmməd Rüstam xan başçılığında əfqanları dayandırmaq üçün daha bir cəhd etsələr də geri çəkilməli oldular. Vəziyyətin ciddiyyətini dərk edə bilməyən Sultan Hüseyn şəxsi xəzinəsindən orduya vəsait ayırmaq əvəzinə İsfahan və Yeni Culfadakı tacirləri 14.000 tümən verməyə məcbur etdi. Lakin yeni səfər Zaman xanın 1712 baharında Herat yaxınlığında ölməsi ilə sona çatdı. Bundan sonra Mənsur xan Şahsevən rəhbərliyində yeni səfər təyin edildi. O sentyabr 1713-də pulsuz parasız bir şəkildə İsfahandan ayrıldı. Bu arada Sultan Hüseyn saray mənsublarını Fərhabadda yeni bir meydan inşa edilməsi üçün borc verməyə məcbur edirdi. Mənsur xan isə
pulsuz bir şəkildə at və dəyənəklərlə təchiz edilmiş 500 nəfərlik ordusu ilə şərqə doğru hərəkət edirdi. Fərah valisi Mehdəli xan da maddi problemlərdən ötürü 1500 əsgəri ilə Mir Üveys xanın üzərində yeriyə bilmədi. Əsgərlərinin bir çoxu fərar etdi və yerli xalq üçün əfqanlardan daha çox problem olmağa başladılar. Bu arada Mərvin yerli milisləri də maaşlarının ödənilməməsi ucbatından üsyan etdi. 1715-ci ildə Sultan Hüseyn yenidən baş vəzirini dəyişdirib, bu dəfə Dağıstanlı bir sünni olan Fətəli xan Dağıstanlını baş vəzir olaraq seçdi. Fransa konsulu olan Anjegardiyə görə Fətəli xan Dağıstani ölkənin mütləq hökmdarı, şah isə ölkəsində nələr olub bitdiyindən xəbəri olmayan birisi idi. 1717-də Ummanlı ərəblər Səfəvilərin zəifliyindən istifadə edərək Bəhreyni ələ keçirib Fars körfəzində terror əstirməyə başladılar. 1719-da üsyançı kürdlər şərqə doğru hərəkət edərək Həmədanı ələ keçirdilər. Həmin il Səfəvilər Hacı Davudu yaxalayıb Dərbənddə həbs etdilər. Lakin qısa müddət sonra Sultan Hüseyn faciəvi qərarlarından birini daha verərək Hacı Davudun Dərbənddəki həbsxanadan azad edilməsini əmr etdi. Sultan Hüseyn və ətrafı şərqdəki Əfqan üsyanına qarşı Hacı Davudun kömək edəcəyini ümid edirdilər. Lakin o, bu dəfə Səfəvilərə qarşı üsyanı genişləndirib daha mütəşəkkil şəkildə aparmağa başladı. Burada vacib bir nüansa diqqət yetirmək istəyirəm. Bir çox mənbələrdə Hacı Davudun həbsxanadan qaçdığı yazılır. Amma Mate Rudiyə görə Hacı Davud İsfahandan gələn əmr ilə azad edilmişdir. Əksini düşünəcək olsaq, Dərbənd kimi güclü qorunan bir qaladan bu cür böyük bir üsyançının qaça bilməsi inandırıcı görünmür. İyun 1720-də Hacı Davudun ordusu Şabran və Xudatı yenidən qarət etdi. Daha sonra Şamaxıya hücum edib buranı yenidən mühasirəyə aldı, lakin şəhəri ələ keçirə bilmədilər. Payız ayında Hacı Davud və müttəfiqi Qazqumux Surxay xan Badukubəyə hücum etdilər. Ancaq Bakı valisi Dərgahqulu xan Qanlıtəpə döyüşündə onları məğlub etdi. İlin axırlarında üsyançılar Quba və Dərbəndi almaq məqsədi ilə şimala doğru irəlilədilər. Lakin burada da məğlub oldular. Dərbənd hakimi İmamqulu bəy qalanı müdafiə edib üsyançılara ağır itkilər verdirdi. Bundan sonra Hacı Davud Xasmazda yerləşən Muşqura geri çəkildi. Artıq 1720 sonlarına gəldikdə Səfəvilərə qarşı üsyanlar Şərqi Qafqazı bürümüşdü. Qızılbaşlar Şamaxı, Bakı və Dərbənddə sıxışıb qalmış, mərkəzdən də Əfqan üsyanı səbəbilə kömək göndərilməsi mümkün olmurdu. 1721-ci ildə Təbrizdə böyük bir zəlzələ baş verdi və şəhərin 3/4 dağıldı. Mənbələrə görə 80 minə yaxın insan bu zəlzələdə həlak oldu. Eyni il Qazqumuk, Ləzgi, Saxur, Qutqaşın birləşmiş orduları Şamaxını yenidən mühasirəyə aldılar. Şəhərin içindən bəzi satqınların qapıları açıb üsyançıları içəri buraxması ilə şəhərdə qətliam başladı. Ələ keçirilən xristianlar və xaricilər sadəcə soyuldularsa da, şəhərin şiə türkmən əhalisi Şirvan bəylərbəyi Hüseyn xan və ailəsi qılıncdan keçirildi. Bir neçə rus tacir də öldürüldü və rus tacirlərin bütün malları qarət edildi. Əyalət üsyançıların əlinə keçdikdən sonra Davud bəy rus çarına itaətini bildirib ondan qorunma tələb etdi. Lakin ruslar bunu rədd etdilər. Eyni təklif Osmanlılara edildikdə Osmanlı sultanı 3-cü Əhməd onu Şirvan valisi olaraq təyin etdi. 1721 payızında üsyançılar Gəncə və Rəvan valilərinin ordularını Kür çayı yaxınlığında məğlub etdilər. Bu zəfərin ardından Bərdə də Hacı Davudun əlinə keçdi. Ertəsinin yazında Hacı Davud Gəncəni mühasirəyə aldı. Kartli 6-cı Vaxtanq şəhərə köməyə gəldi. Bunu bilən Hacı Davud onunla döyüşdən çəkinib mühasirəni dayandırdı. 6-cı Vaxtanq şahdan Hacı Davudu təqib edib Şamaxıya irəliləməsi barəsində dəfələrlə əmr alsa da onu təqib etmədi. Kartli kralı Gəncədə ikən erməni katolikosu İasey də birlikləri ilə birlikdə ona qatıldı və birlikdə Rus ordusunu gözləməyə başladılar. 30 may 1722-də 17 günlük mühasirədən sonra Hacı Davud Ərdəbili ələ keçirib qarət etdi. Noyabr ayında üsyançılar ruslar tərəfindən ələ keçirilmiş Dərbəndi mühasirəyə aldılar. Qalanı ələ keçirə bilməsələr də ətrafdakı torpaqları qarət etdilər. 31 dekabrda Hacı Davud Osmanlı padşahı 3-cü Əhməddən Hacı Davudu öz himayəsinə aldığını bildirən bir məktub aldı. Ona Şirvan, Şəki, Ləzgistan və Dağıstan xanı ünvanı verildi. Tarixçi Rudi Mateyə görə Ləzgilərin üsyanını 1715-1720 illəri arasında Sultan Hüseynin baş vəzirliyini etmiş Fətəli xan Dağıstanı yönləndirirdi. Şərqdə isə Mir Üveysin 1915-də ölümündən sonra yerinə oğlu Mahmud Xotaki keçmişdi. Mahmud Xotaki 1720-də İranın qəlbinə doğru hərəkət edib Kirmanı fəth etdi. 6 ay sonra geri çəkildilər, ancaq ertəsi il yenidən gələrək ölkənin cənub-şərqini xaosa qərq etdilər.
Bütün bunlara rəğmən Sultan Hüseyn vaxtının və vəsaitinin çoxunu inşaat layihələrinə xərcləməyə davam edirdi. Mahmud isə İsfahana doğru yeriyirdi. 1722-də İsfahan yaxınlığında Gülnabadda Səfəvilər ilə Əfqanlar arasında döyüş baş verdi. 42 min nəfərlik nizamsız Səfəvi ordusu 10 minlik Əfqan ordusuna məğlub olub İsfahana çəkildi. Sultan Hüseynə şəhərdən ayrılıb daha çox əsgər toplaması istənilsə də o mühasirəyə alınmış şəhərdə qalmağa qərar verdi. Mahmud mart ayından noyabra qədər şəhəri mühasirədə saxladı. İyun ayında şahın oğlu Təhmasib vilayətlərdən yardım toplamaq üçün şəhərdən qaçmağı bacardı. Ancaq bundan da bir şey çıxmadı. 21 oktyabr 1722-də azlıq və xəstəliklərin nəticəsində Sultan Hüseyn şəhərdəki cəsədlərin arasından şəhəri tərk edib Mahmud xanın otağına getdi və burada ona təslim oldu. 23 oktyabrda şah rəsmi olaraq taxtdan çəkilib Mahmudu İran şahı elan etdi. 1722-də Rus çarı Pyotr çoxdandır hazırladığı ordusu ilə Qafqaz və İran üzərinə hücuma keçməyə qərar vermişdi. 15 iyulda Pyotr Qafqaz və İran xalqlarına bir manifest göndərdi. Bu manifestdə şahın təbəəsi Dağıstanlı Davud bəy və Qazıqumux Surxay xan öz hökmdarlarına üsyan etdilər. Şamaxı şəhərini dağıdıb Rus tacirlərini qarət etdilər. Davud bəyin bu əməllərindən əl çəkmədiyinə görə bu bədniyyət quldurlara qarşı bir ordu qurmağa məcbur olduq deyə yazılırdı. Manifest ərəb və fars qrafikasında türkcə və farsça tərcümələrlə nəşr edildi. Ayrıca Pyotr İsfahandakı konsulu Semyon Avramov vasitəsilə Səfəvilərə səfərin onlara qarşı yox, əksinə ortaq düşmənlərin aradan aparılması və Səfəvi hakimiyyətini yenidən təsis edilməsi üçün olduğunu bildirdi. Əslində isə məqsəd Osmanlının xaosdan istifadə edərək Qafqazda genişləməsinə mane olmaq və ticarət yollarını nəzarət altına almaq idi. Pyotrun müttəfiqi Tarixi Şamxalı ilə birlikdə ruslar Dərbəndi vuruşmadan ələ keçirmişdilər. Lakin cənuba doğru irəliləmə ərzaq daşıyan gəmilərin fırtınada batması ilə birlikdə dayandı. Pyotr Dərbənddə qoşun saxladıqdan sonra Astraxana qayıtdı. Bu onun birbaşa iştirak etdiyi son hərəkat idi. Xəzərdəki bir rus donanması isə Rəşdə ordu çıxarıb buranı ələ keçirdi. 1723 yazında üsyançılar Kartli kralı 6-cı Vaxtang ilə düşmən olan Kaxetiyalı Konstantinlə və Osmanlılarla birləşib 4 mayda Kartlinin paytaxtı Tbilisini ələ keçirdilər və şəhərdən 60 min tümən xərac aldılar. 6 iyul 1723-də ruslar Badiqubaya hücum etdilər. Ayın axırlarına kimi müqavimət göstərən Bakılılar 26 iyulda təslim olmağa məcbur oldular. Eyni il Osmanlı ordusunun hücuma keçməsindən sonra 2-ci Təhmasib Rusiya ilə Sankt-Peterburq sülh və müttəfiqlik müqaviləsini imzalayıb Dərbənd, Badiqubə, Gilan, Məzəndaranı ruslara verməyə razı oldu. Beləliklə, Xəzər dənizinin qərb və cənub sahillərinin tamamı Rusiyaya buraxıldı. Xəzər sahillərinin Rusiyaya keçməsindən şirniklənən Osmanlı isə işğalı genişləndirdi. 1723 sonlarında Rəvanı, ertəsi il isə Xoy, Mərənd və Gəncəni ələ keçirdilər. Daha sonra Təbrizə hücum edən Osmanlılar buradan geri püskürtüldülər. Ancaq əlavə dəstək qüvvələri alan Osmanlılar 1725 avqustunda onsuz da zəlzələdən bitkin düşmüş Təbrizi ələ keçirə bildilər. Daha sonra 1724-cü ildə Osmanlı və Rusiya Konstantinopolis müqaviləsi ilə Səfəvi torpaqlarını bölüşdürdülər. Müqaviləyə görə Osmanlı, Gürcüstan, Ermənistan, Azərbaycan, Qəzvin, Şamaxı əyalətlərini əlində saxlayır, Rusiya isə Sankt-Peterburq müqaviləsinə əsasən aldığı vilayətləri əlində saxlayırdı. Hacı Davuda isə Şirvan bölgəsində muxtariyyət verildi. Hacı Davudun dağlılarla qurduğu ittifaq isə çox keçmədən dağıldı. Yerli əhali də talan və qırğınlardan sonra Hacı Davuda dəstək vermirdi. 1725 aprelində Mahmud xanın qohumu Əşraf xan onu öldürüb özünü şah elan etdi. Əşraf xan ilk başlarda əsirlikdə tutulan Sultan Hüseynə yaxşı davrandı. Sultan Hüseyn qarşılığında ona qızlarından biri ilə evlənmə təklif etdi. Ancaq Əşrəfin özünü Sünnilərin xəlifəsi olaraq elan etməsi onu Osmanlı ilə müharibəyə sövq etdi. 1726-da Osmanlının Bağdad valisi Əhməd Paşa ordusu ilə İsfahana doğru irəlilədi və Əşrəfə Əfqanları təhqir edən və qanuni şah olan Sultan Hüseyni taxta gətirəcəyini bildirən bir məktub göndərdi. Osmanlıların əsas məqsədi Səfəviləri onlara bağlı vassal bir xanədan olaraq qoruyub saxlamaq idi. Buna cavab olaraq Əşrəf Sultan Hüseynin başını kəsdirib Əhməd Paşaya göndərdi və beləliklə zəif, biganə, zövq-səfa içində bir səltənət Səfəvi xanədanının sonunu gətirdi.
Sultan Hüseyn üzərində nüfuz sahibi olan din adamları sufilər əleyhinə və şiə olmayanlara qarşı təzyiqlərin artması kimi siyasətləri həyata keçirə bildilər. Bu siyasətin içində zərdüştlərin din dəyişdirməyə məcbur edilməsi, məbədlərin məscidlərə çevrilməsi, yəhudi və xristianlardan cizyə, yəni kəllə vergisi alınması kimi tətbiqlər var idi. Gedərək gərginləşən vəziyyət sərhəd bölgəsində yaşayan insanların Səfəvi xanədanına olan sədaqətini zəiflətdi. Artan vergilər və bir mürtədin mallarını ələ keçirməyə icazə verən qanun səbəbilə bir çox erməni tacirin var-dövləti ilə birlikdə Avropa ölkələrinə qaçmasına səbəb oldu. Bununla da Şah Böyük Abbasın qurduğu ticari sistem zəiflədi. Ölkə içindəki sünniləri yaddaşdıran siyasət Səfəvi ordusunun ən zəif dövründə üsyanlara səbəb oldu. Qulam ordusunun maaş və təchizat baxımından yox vəziyyətində olduğu, əvvəlki qızılbaş gücünün də olmaması səbəbilə bu çətin zamanda xanədanı qoruya biləcək bir qüvvənin olmadığı aşkara çıxdı. Buna əlavə olaraq ölkədə dərinləşən inflyasiya, iqtisadi böhran və Sultan Hüseynin yaratma siyasəti xanədanı uçuruma apardı. Səfəvilərin 9-cu şahı Sultan Hüseynin həyatı və dövründəki mühüm tarixi hadisələri, eyni zamanda Səfəvi xanədanının çöküşünü sizlərə çatdırmağa çalışdıq. Ümid edirik bunda uğurlu olduq. Kanalımızı bəyənir və Azərbaycan tarixini daha çox tarixsevərə çatdırmağımızda bizə dəstək olmaq istəyirsinizsə, kanalımıza abunə olub, videolarımızı bəyənməyi və şərhlərdə öz fikirlərinizi bildirməyi unutmayın.